Hər kəsə salam. Bu gün Dövlət İmtahan Mərkəzinin 5-ci sinif şagirdləri üçün hazırladığı sinif testindən Unit 2 A variantının testlərinin izahına baxacağıq. Əvvəlcə mətnimizi tərcümə edək. When people meet for the first time, they usually say hello, how are you, nice to meet you. İnsanlar bir-biri ilə tanış olar ikən adətən salam, necəsən, səninlə tanış olmağa şadam kimi ifadələrdən istifadə edirlər. And in the morning they can say good morning. Tezdənlər, onlar sabahın xeyir deyir. In the daytime or in the evening, they say good afternoon or good evening. E, gün ərzində və ya həm də axşam günorta xeyir və ya axşamın xeyir deyirlər. When people want to make friends, they say I am John and what's your name? İnsanlar e, dost edinmək istəyəndə onlar deyir: Mən Johnam, bəs sən? Bəs sənin nə nədir? They usually talk about family, work, weather, school or sports. Onlar adətən ailəsi, işi, hava, e, məktəb və yaxud da idman haqqında danışırlar. C as questions. Do you have any brothers or sisters? Where do you work? Where do you study? Do you like sports? Where are you from? And where do you live? E, onlar suallar verirlər. Bacım və yaxud da qardaşım varmı? İşləy Hara da i̇şləyirsən harada işləyirsən? Harada təhsil alırsan? E, i̇dmanı xoşlayırsanmı? Haradan Hara san? Harda yaşayırsan? These are good questions. Bunlar yaxşı suallardır. But for example, it's not good to ask older people about their age. Amma məsələn, insanlardan yaşını soruşmaq yaxşı deyil. Belə, bu oldu bizim mətnimiz. İndi suallarına cavab verək. The passage is mainly about. Mətn nə haqqındadır deyir? How to meet people? İnsanlarla necə tanış olmaq olar? Mətn bu haqqda idi. E, fikir versəniz, ancaq etiket qaydaları, suallar, e, dost edinmək istəsək hansı sualları verə bilərik? Bu kimi şeylərdə mətndə söhbət gedirdi. Digər variantlarda məsələn A variantında qardaşlar və bacılar, B variantında pis suallar, C variantında yaxşı hava. Bunlar sadəcə mətnin içində bir cümlədə keçdi, belə amma ümumi mətnin bu haqqda değildiz. Buna görə D variantını götürürük. In the daytime we say gün ərzində biz nə deyirik? Təbii ki good afternoon deyirik. Yəni günorta xeyir. E, Günortamız xeyir daha doğrusu. 3-cü sualda learn öyrənmək deməkdir. Bizdən learn sözünün sinonimini istəyir. Yəni yaxın mənalı sözünü. Ask soruşmaq deməkdir. Meet görüşmək Live yaşamaq, stadidə öyrənmək, təhsil almaq eləcəyə variantını götürə bilərik. 4-cü sualda complete the sentence, cümləni tamamlayın. It's bad to ask older people about their age. Yəni insanlardan yaşını soruşmaq pisdir, yəni etik deyil. Ona görə age götürəcək. A variantını məsələn sport, idman, iş, ailə bu verilmamışdı, mətndə yaş verilmişdi. Ona görə biz də yaş götürəcəyik. 5-ci suala keçirik. <coughs> when do we say good morning? Biz nə vaxt sabahın xeyir deyirik? Təbii ki, tezdənlər deyirik. Ona görə də indi morning olacaq. 6-cı sualda. What can you ask when you want to make friends? Complete the diagram. Deyir ki, insanlarla dost olmaq istəyəndə, dost edinmək istəyəndə hansı sualları verə bilərik? Hansı sualları verə bilərik? Məsələn, deyə bilərik, evvela what's your name? Sənin adın nədir? Daha sonra how old are you? Neçə yaşın var? Təbii ki, bunu qadınlardan və yaxud da ki, özümüzdən yaşlı böyüklərdən, yox, taytuşlarımızdan soruşa bilərik də, yəni etik olsun deyə. Bir də başqa nə soruşa bilərik? Ə, where are from? Haradansan? Təbii ki, mən bunları yazdım. Siz fərqli suallar yaza bilərsiniz. Məsələn, harada yaşayırsan? Daha sonra məktəbin haradadır? Bu kimi suallar da verə bilərik. 7-ci suala keçirik. Biz yaxşı və pis suallara tik qoyacağıq. Məsələn, Where do you live? Harada yaşayırsan? Bu yaxşı sual idi. Yəni tik qoyuruq. How old are you, Mrs Harper? Mrs vurğuluyor, yani qadından yaş soruşur. Ona görə biz bunu etik deyil deyə x qoyuruq, yani yaxşı sual deyil, bad questiondır. Where do you work? Hara işləyirsən? Bu yaxşı sual idi. What's your favorite subject? Sevimli fənnin hansıdır? Bu da yaxşıdır, tanışlıq üçün verə bilərik. 8-ci suala keçirik. Deməli bizə dialoq verib, biz dialoqda cavabı əsasən hansı sualı yazmalıyıq, onu düşünək. Məsələn, cavabda deyir ki, My name is Peter. Mənim adım Peterdir. Demək ki, ondan adını soruşubcu, o da adını deyib. O zaman birinci suala heni yazaq, birinci boşluğa da dörd olsun. Hello, I am Nancy and what's your name? Salam, mənim adım Nancydir. Bəs sənin adın nədir? O da deyir, mənim adım Peterdir. Daha sonra No, I am not. Demək ki, ona sual verib, sən İngiltərdən sənsən? O da deyib, xeyr, I am from England ya a 3-cü sualda artıq haralı olduğunu soruşub. Where are from? B o da cavab verib. I am Russian. I am from Russia. Mən e, Rusiyadanam. 9-cu suala keçirik. 9-cu sualda definition, yəni sözün açıqlamasını tapırıq. Məsələn, morning sözünə nə deyib? It's early part of the day. Yəni günün erkən hissəsi səhər adlanır. E, özü verib Əvvəla ikincini biz tapırıq. Friend dost deməkdir. Dost nədir? A person that you know well and like. Sənin e, yaxşı tanıdığın və bəyəndiyin insan dost olur. Ona görə 2-yə yazırıq D. School məktəb, e, şagirdlərin təhsil aldığı yerdir. 3-ə də gedir A. Ailə isə valideynlər və onların uşaqları. 4-ə də gedir B. 10-cu sualda deyir ki you want to make friends with an exchange student what do you say sən e, mübadilə şagirdilə e, yəni başqa bir şagirdlə dost edilmək istəyirsən dost olmaq istəyirsən sən nə deyərdin nə deyə bilərdik evə salam verərdik yazaq hello aha məsələn my name is my name is kate I am from England. And you? Və ya da what about you? Salam, mənim adım Kate-dir. Mən İngiltərədənəm. Bəs sən? Beləliklə biz artıq dostu demək yolunda addım atmış oluruq. Sual veririk, o da suallara cavab verir. Belə İndi isə kitabın arxa hissəsində Unit 2 A variantının testlərinə baxacağıq. Burada daha çox qrammatik testlərdir. Baxaq. Aha. 1-ci sualımız artikl sualıdır. Yadımızda qalmışdsa, saylan tək isimlə mütləq şəkildə biz artikl verməliyik. Yəni boşluq verə bilmərik. Burada student saylan tək isimdir və onun qarşısında mütləq artikl olmalıdır. Ona görə A variantını çıxırıq. Və e, bizə ilk məlumatı verir deyə Z də yaza bilmirik, D variantında çıxırıq. İkinci tərəfdə nöqtədən sonra İngland, yəni İngiltərə gəlib. Biz bilirik ki, ölkə şəhər adları ilə artikl olmaz. Ona görə ikinci tərəfdən də artikl olan variantları çıxırıq. Cavab qalır C variantı. Jack is an exchange student. He is from England. Cümləmiz belə olacaq. İkinci suala keçirik altından xətt çəkilmiş sözün opozit, yəni əks mənasını istəyir. Difficult çətin deməkdir. Çətinin əksi asandır, easy də asan deməkdir. Favorite sevimli deməkdir. Long uzun, short qısa. Yəni gördüyümüz kimi D variantı uyğun gəlir. 3-cü suala keçirik. Mr Blake is a teacher. Deməli, əvvəla cinsinə baxırıq. Cinsi nədir? Kişi cinsidir. Demək ki, biz variantlarda kişi cins axtaracağıq ə ona görə şiq qadındır, her qadındır, her qadın cinsidir. Cavab elə qalır A variantı. He is a tall man. Fikir versəz burada da mən deyir, yəni bir də vurğulayır onun kişi olduğunu. O uzun bir kişidir və saçı qəhvəyi dir. Cavab olacaq A variantı. Görəsə səliqəsiz oldu. Bir dəqiqə. Aha, cavab olur A variantı. Belə 4-cü suala keçirik. My mother, a female cinsini təyin edək. Mənim anam olur she, yəni qadın cinsi. E, biz bilirik ki, he, she, it-də indiki sadə zamanda felə s gəlməlidir. Amma A variantında felimizdə s yoxdur. İndiki sadə zaman verirsə s olmalıdır. C variantında wearing ing davamlıq verib, amma qarşısında tobu görmürük onda qarşısında nə olmalı idi? is wearing. Bəxtə 5-ci sinifdə hələ ki iz deyirik. Yuxarı siniflərdə was wearing də ola bilərdi. Yəni ə, bir sözlə C variantı da olmur. Biz ə, zaman düzəldərkən feildən tunu atırdıq. Ona görə D variantı da olmur. Cavab olur B variantı. My mother wears he she də feilə s gəldi. E, glasses. Yəni eynək taxır. 5-ci suala keçirik. 5-ci sualımız possessive case, yəni ismin yəyəliyidir. İsmin yəyəliyi bizə tərcümədə 'ın', in, 'in', 'un', 'ün' şəkilçisini verməlidir. Eee, yadımızda bəzi qaydələr saxlaya bilərik. Məsələn, apostrof 's'-dən sonra, apostrof 's' və yaxud da 's' apostrof bunun bərabərdir 'ın', in, 'in', 'un', 'ün' belə deyək. Aha, biz on, bu yəni yəyəlikdir. Biz apostrofesdən sonra söz önlər verə bilmərik. Burda fikir versək, söz önü gəlib in. Ona görə verə bilmərik. Həm də tərcüməyəyə deyir ki, Helen indi idman zalındadır. Tərcümədə in, -in çıxmır. Apostrofesdən sonra got verə bilmərik. Çünki bu has gotun qısaldılması olur. E, tərcümədə də heç yenə in, -in vermir. Deyir ki, Davidin e, qısa saçı var. Daha sonra my brother's birthday. Mənim qardaşımın, görürsüz burada var artıq, qardaşımın ad günü maydadır. Cavab elə C variantıdır. It is biz bilirik ki, ismin yəyliyi desək, ism arturlar, it isə əvəzlikdir. It is, he is, she is, what is bunlar yəyilik deyil. Ona görə D variantını da çıxırıq. Cavab olacaq C variantı. 6-cı suala keçirik. Ə deməli, cümləmizdə bat varsa, həmin cümldə ziddiyyət var. Məsələn deyirik ki, o yaxşı oxuyur, amma Flançes yaxşı oxumur. Amma deyiriksə, yəni biri belədir, amma biri onun əksidir. Demək ki, biz bir tərəfdə təsdiq verəndə, bir tərəfdə inkar verəcəyik. Ona görə A variantını götürə bilmərik, çünki hər ikisi təsdiqdir. Fikir, gəlin yəni cümləni tərcümə edək. Bob can dance but he can swim. Bob dans edə bilər, amma üzə bilər amma üzə bilmir. Desəydik düz olardı. Yəni hər ikisini təsdiq verə bilmərik. Daha sonra can modal felindən sonra to yaza bilmərik. Ona görə B variantını çıxırıq. C variantında hər iki tərəfdə inkar da verə bilmərik. Çünki but varsa biri təsdiq, biri inkar olmalıdır. İndi gəlin C variantını da tərcümə edək. Bob can't dance, but he can't swim. Bob üzə bilmir, amma da rəqs eləyə bilmir. Amma əksisi də bilir desəydik məsələn daha doğru olardı. Yəni birini inkar, birini təsdiq verməliyik. Ona görə cavab olur D variantı. Bob rəxsdə bilmir, amma üzə bilir. 7-ci suala keçirik. Harry wants to go go-dan sonra to verəcək. Şəhərin mərkəzinə, center-inə getmək istəyir. Cavab olur C variantı. 8-ci sualımız make a sentence. Yəni cümlə qurmaq gəlin baxaq. Cümləmizi başlayırıq mübtəda ilə. Mübtədamız nədir? I mən. Daha sonra fel ilə başlayıram. E, play oynayıram. Nə oynayır? Tenis oynayır. Tenis. Ee once a week həftədə bir dəfə. Belə I play tennis once a week. Həftədə bir dəfə tenis oynayıram. 9-cu suala keçirik. Düzgün sözləri seçməliyik. Susan's hair is. Suzanın saçı, Suzanın saçı buruq ola bilər, curly. Suzanın saçı sarışın ola bilər, blond. Suzanın saçı e, düz ola bilər, straight. Amma Suzanın saçı uzun, tall boyda uzun deyirik, yəni saçda uzun deyirik. Ona görə 2 yanlışdır. Daha sonra 5-ci e, sualda fair skin it açıq dərili, açıq dəri e, saça aid deyil, dəriyə aiddir. Buna görə 5-i də çıxırıq. Belə. 10-cu suala keçirik. E, suallara cavab verməyimizi istəyir. What's is your favorite season? Sənin sevimli fəslin hansıdır? Variantlarda baxırıq, fəsil harda var? D variantında winter, qış deməkdir. Demək cavab verib qış. D. When do you have physical education? Baş hərflərini verib, e, yəni nə vaxt idman dərsləriniz olur? On Wednesdays. Yəni abonentimi götürürük. Amma ha ofun deyirsə bizdən artıq tezliyi soruşur. Hansı müddətdən bir e, olduğumu soruşursa, onda deyəcək three times. Information Technologies. Baş hərflərini verib ee yəni informasiya dərsi informatika dərslərində nə vaxt olur? Onda artıq halfun deyirsə biz ə, hər hansı bir müddət, hər hansı bir tezlik veririk. Cavab olur C variantı. Bu qədər, sağ olun.